Macaristanın Balaton Gölünün mənzərəli şimal sahilində yerləşən çox gözəl Vesprem şəhəri 2023-cü ildə Avropanın mədəniyyət paytaxtı elan edilib. Macar ictimaiyyəti üçün xoş olan bu xəbəri ölkənin insan resursları məsələləri üzrə naziri Mikloş Kaşler elan edib. Hər il Avropa Komissiyasının müstəqil ekspertlər qrupu iki Avropa mədəniyyəti paytaxtı seçir. Bu, bütün Avropa İttifaqı məkanında mədəni müxtəlifliyi nümayiş etdirmək məqsədi ilə həyata keçirilir. Digər tərəfdən, Macaristanla yanaşı 2023-cü ildə mədəniyyət paytaxtı Böyük Britaniya olmalı idi. Bu qərar hələ Brexit barədə referenduma dək qəbul olunmuşdu. Lakin Britaniyanın 5 müraciətinin diskalifikasiyasından sonra Macaristan Avropanın mədəniyyət paytaxtının mənşəlini aparacaq yeganə dövlət olacaqdır. Qeyd edək ki, Macaristanın bu titulla layiq görülən ilk şəhəri 2010-cu ildə Peç olub. Müsabiqədə iştirak şəhərə turist axını nəticəsində böyük gəlirlər gətirib.